новость про то, что в России, когда Жириновский впал в кому, ему люди стали доверять в два раза чаще. Rusiyanın Ukraynaya hücumunu dəstəkləmədiklərini və müharibəyə qarşı olduqlarını bildirmək üçün Serbiyanın paytaxtı Belqrad şəhərində yaşayan Rusiya Demokratik Cəmiyyətinin üzvləri bir araya toplaşıblar. Onlar Rusiyadakı əhalinin böyük əksəriyyətinin müharibəni dəstəkləmədiyini fərqli statistikalarla nümayiş etdirməyə çalışıblar. Müsahibimiz Anastasiya çox sayda olmasa da bəzi Ukraynalıların onların tədbirlərinə qoşulduqlarını və yerli əhali olan serblərin də hal-hazırki tədbirdə iştirak etdiklərini qeyd edir. Тут и в этом и проблема, что если они не доверяют и не отвечают, мы не можем узнать их мнение, и поэтому социологический опрос, его результаты мы не можем тоже им доверять, потому что огромное количество людей не попали в результате этого. My name is Anastasia, and I'm one of organizator of Russian Democratic Society. Mənim adım Anastasiyadır və mən Rusiya Demokratik Cəmiyyətinin təşkilatçılarından biriyəm. Bugün buradayım, çünki bizim üzvlərimizdən birinin Ruslar həqiqətən Ukraynadakı müharibəni dəstəkləyirmi başlıqlı mühazirəsi var. Biz buradayıq ki, bununla bağlı bəzi statistikaları təqdim edək və bu statistikaların doğru olduğuna daha da əmin olaq. Most people are Russian because we are Russian Democratic Society. Buradakı insanların çoxu Rusdur. Çünki biz Rusiya Demokratik Cəmiyyətiyik və bizim məqsədimiz müharibəyə qarşı olan Rusları bir araya toplamaq və necəsə Ukraynalılara dəstək olmaqdır. Həmçinin aramızda bir neçə serb də var. Mən bu tədbirdə bir neçə nəfəri gördüm. Значит, питание далее можно пробовать квалитет самого исследования, квалитет кому? Все эти социологические опросы используют просто как пропаганду, чтобы люди присоединялись к воображаемому большинству. Результаты, и как бы мы не знаем, как они относятся. Белградтан Зейнеп Искендерова, Американ. Это большинство людей, которые просто не учитывают. Dakle, ni jedan od ovih ljudi nije dospeo u red istog dana. Такие социологические исследования, они не отображают общественное мнение.